Deməli mən burada səslənirəm İlham Əliyev sizə. Baxın əlimdə mənim nədir? Bu sosialın kartıdır, düzdür? Hə. Deməli mənə verdiyiniz nə idi? İndi mənə imtina verdiyiniz nədir də? Demək istəyirəm ki, bunu verəndə də motosiklet söhbəti var idi. Bunu verəndə də motosiklet söhbəti var idi ha. İndi necə oldu siz qayda qanunla belə işləyirsiniz ay sosial nazirliyə, hə? İndi yenə də şeydir, imtina verdilər ki, Aqilin adında motosiklet var. Motosiklet var. Deməli, mən o motosikleti kimin adına keçirtməliyəm? Hə, mənə dostu xidmətdə dedilər ki, onu get kimisi adına keçir, yaz sat, ondan sonra gəl təzən sənədlərini ver, sosialın düzəlsin. Nazirlikdə də o malik var, o ağbaş malik. Mənə dedi ki, köhnə, Aygün, köhnə sosiala imtina ver, sənə haradasa hesablamışıq, haradasa sənə düşür, 450-500 arası düşür. Düşməlidir də, çünki mənim yoldaşım hanı yoxdur evin başçısı, şərlənib, həbsdədir. Və borcunuzu da verməlisiniz. Uşaqlarımı, yəni ki, 3 uşağı dolandırmaq da çox çətindir. Deməli, mənə köhnəyə imtina verdirdilər ki, sənə təzənən verəcəyik. Get sakitcana otur, mediasız, plansız, hər şey yoluna düşəcək. Mən də oturub gözləyirəm, 15 gün, 20 gün gözlədim. Təzənən zəng vurmuşam, deyirlər, imtina gəldi. Bax, mənim başımı belə aldatdılar bunlar. Sosial nazirliyə. Yəni, siz elə bilirsiniz ki, mən 3 uşaq anası olaraq mən sakitcana duracam ki, mənim uşağım burada məhv olsun, hə? Yarı-yarımçıq iş olmur, ha? Mənim Hüseynim həkimə getməlidir. Bugün yazdırmışam həkimə, oturub fikirləşirəm ki, mən aparıb 60 manatı ona versəm, bəs mənim uşağım sonra nə yiyəcək, nə içəcək? Bir hesablayın da, Hüseynin 300 manat pensiyasıdır. O qıraqdan, bucaqdan gələndən ailə dolanmır, başa düşürsünüz. Mənim, biri var ki, hökumətdən gələ sənin uşağımın haqqını alasan, bir də var ki, oturub gözünü dikəsən ki, kimsə sənə pul verəcək. Xeyr, elə bir şey yoxdur, yarı-yarımçıq iş olmur. Mənim uşaqlarım həkimə getməlidirlər. Və elə bilmin ki, Aygün qorxdu, hədə qorxulardan qorxub, qırağa çəkilib, oturub sakitcə. Xeyr, mənim üç uşağımın üstə su çəkdilər, yaman gündədilər. Elçimə, bir dən gəl yanıma, bala. Bir dən gəl yanıma. Gəl, elçimə, bir dən gətir yanıma. Demək istəyirəm ki, üç uşaq anası olaraq siz yəni mənə səsimi elə bilirsiniz ki, mən sizdən qorxub, yəni sakitcənə duracam. Elə bir şey yoxdur. İlham Əliyev, yəni ki, polisləri məni töküb izlətdirməyin. İzlətdirməyin. Baxın, uşaq nə gündədir, baxın. Bədənində bir dənə yeri yoxdur. Yəni ki, bu uşaq su çiçəyidir bütün. Mən ona görə sakitcən oturmuşam, yəni çıxa bilmirəm də, yəni etirazlar eləyə bilmirəm, başa düşürsünüz. Amma ki, fərqi yoxdur, buradan da eləyə bilərəm. Vaxtı gələndə etirazlara da çıxacam. Və yoldaşım dedi ki, mənim uşaqlarımın sosialı verilməsə, mən azıq aksesini oturacam, başa düşürsünüz, İlham Əliyev. Yoldaşım şərrəmişsiniz, gətirin mənim evimin problemlərini həll edin uşaqlarımın. Baxın, uşaq nə gündədir, böyük də o vəziyyətdədir, qızım təzə sağalıb. Yəni, ona görə mən sakit durmuşam, başa düşürsünüz, çıxa bilmirəm, uşaqlara sadəcə bir şey eləyirəm. Yəni ki, polisləri töküb mənim qapımdan məni yola çıxıram, məni maşına qoyurlar, aparırlar, qorad deyilər, hədə qorxular, filan, şüvalanda məni apardılar. Saat 10-dan 6-nın yarısına kimi məni saxladılar orada, siz təsəvvür edin, Hüseynlə kimizi. Və Hüseyn orada ağladı, əllərini dişlədi, ağzı qanadı hətta, ona da baxmayaraq, yenə də orada ona hədişə elədilər, buraxmadılar da, yəni 6-nın yarısı buraxdılar, inanın. Siz elə bilirsiniz ki, məni orada maşına qoyub aparmaqla, yəni Aygün geri çəkiləcək. Xeyr, mən uşağımın haqqını istəyirəm. Bax, sosialdır bu. Gözü körlər, baxın. Gözü kör hökumət. Yəni ki, bu sosialdır. Düzdür, necə olurdu ki, siz mənə bunu verəndə motosiklet atmadınız ortaya? İndi motosiklet söhbəti çıxdı, hə? Qaytarın, mən sosialını verin. Təzənən vermişsiniz, zəhəriniz olsun. 272 adımı mən bərpa edeyim, başa düşürsünüz? Aygünü buradan maşına qoyub, qapın ağzından güdürlər məni burada. Maşına qoyub aparıb məni bölmələrdə saxlamayın, problemli uşaqla. Gətirin Aqilin ailəsinin problemlərini həll eləyin. Mənim problemlərimi həll eləyin, başa düşürsünüz? Məni maşına qoyub qorad deyilərdə aparıb saxlamayın orada şüvalanda, şeylə bölmələrdə. Mənim problemimi həll eləyin. Siz elə bilirsiniz ki, mən sakit duracam. Xeyr, uşaq göz qabağındadır. Yenə də deyirəm, uşaq sağalsın, mən başlayacağım etirazlarıma. Mənim qabağımı heç kim kəsə bilməz. Başa düşürsünüz? Mümkün deyil bu, ha, mənim sosialımı verəsiniz siz. Necə mənə kəsilmişdə o sosial, elə də qaytarıb bərpa eləməlisiniz. O malik var, mənim başımı aldatdı. Dedi ki, sən köhnəyə imtina ver, sənə yenilən veriləcək 450-dən yuxarı. Nə oldu bəs? İndi yenə motosikleti atdız ortalığa və mənə malik orada bir söz işlətdi ki, nə oldu, sənə deyir, orada nə dedilər deyir, yuxardan nə dedilər, mənə belə dedi. Keçən dəfə mən getmişdim uşaqla sakitcənə. Dedim, görüm, hələ bunun sözü nədir də? Mənə dedi ki, oradan nə deyilər yuxardan, bu nə deməkdir?
Dedim nə edirsiniz? Deyir nə dedilər oradan? Düz şeydir. Yəni ki belə çıxır ki bunlar orada şey gözləyirlər də. Hə, yox cavabını gözləyirlər. Yuxarıdan desələr ki, bərpa elə, onlar eləyəcəklər. Başa düşürsüz? Bu da uşaq deyilik də biz hər halda. Mənim sosialımı yəni tələb eləyəcəm axıra kimi. Ölümünə israrlıyam yenə də. Bu mümkün deyil ki mən sakit durum. Yəni mənə hədə qorxularla məni qorxuzmayın. Sən gəlib qolunu qıçıb sındıracaq evdə. Mənə belə dedilər axırı zəfə. Qolunu qıçıb sındıracaq. Səni aparıb qadınların bölməsinə salıb səni orada sürüyəcək qadınlar. Səni dəlxana söhbəti dəlxanaya atacaq. O ziyafət xanımı apardılar, saldılar. Sonra təzənə qaytardınız, gətirdiniz. Aparın, salın, qorxmuram yəni ki sizdən. Mən uşaqlarımın haqqını istəyirəm. Mən sizdən artıq pul istəmirəm. Uşağımın haqqını istəyirəm ki mən uşaqlarımın dava dərmanını eləməliyəm. Yəni o lokopedin pulu ödəndi, onunla iş düzəlmir. Uşağın dava dərmanı da var, onu da hesablayın. Bax, psixiatr həkimə yazmışam, mən otur götür qoy edirəm ki mən onu aparım, aparmayım. Çünki çatdıra bilmirəm. Balacam da getməlidir həkimə. Və yoldaşım haqqında demək istəyirəm. Yoldaşımı burada Ədliyyə Nazirliyi sizə səslənirəm. Yoldaşımın paltarla təmin eləyin. Tahir adlı insan idi, Ədliyyədən onu vermişdilər qabağa. Mənə zəng gəlirdi ki, "A, yoldaşınla bağlı nə problem olsa mənə deyərsən." İndi telefonlara cavab vermir, yoxa çıxıb. Demək istəyirəm ki, burada mənim yoldaşımı paltarla təmin elə. Başa düşürsən? Mən uşağımın çörəkbusunu aparıb, "A, yoldaşım paltar alası deyiləm." Hökumət şərriyib, canınız çıxsın, siz də paltarla təmin eləməlisiniz ona. Ədliyyə naziri, həbsxana. Ondan sonra ərzaqla təmin eləməlisiniz. Mənim pulum yoxdur onu ərzaq aparmağa. Orada verilən yeməyi it atsan, it də yeməz. Başa düşdünüz, mənim yoldaşım cinayətkar deyil, siyasi məhbusdur. Uşaq pulu tələb elədiyinə görə tutulub o. Şərrlənib özünə 10 il həbs verilib. Uşaqların axırı nə olacaq, hə? Necə olacaq uşaqlarımın axırı? Qızım bütün gün ağlayır ki, ana, bir sübət istəyirəm. Hamının var, mənim yoxdur. İndi gəl ana buna döz də. Niyə mənim sosial mükəssiz imtina verdiniz İlham Əliyev? Niyə? Siz elə bilirsiniz ki, mən sakit duracağım burada, hə? Evin altında Agil oturacaq burada, bunların hədə qorxusundan qorxdu, Agil sakit duracaq. Xeyir, uşaqlarımı gözləyirəm ki, bu bir həftə yoldaşımın yanına gedəcəklər orada qalmağa. Qızım günlərini sayır, qızım günlərini sayır iyulun 1-də. Günlərini sayır ki, gedəcəm atamın yanına. Ona görə mən yəni ki, işi pozmaq istəmirəm. Bilirəm ki, eləsəm gəlib götürüb aparacaqlar, iş qarışacaq. Yoldaşım dedi ki, qoy Aygün, bir dənə bunu yola verək, ondan sonra deyib başlayaq etirazlarımıza. Yəni ki, uşağımızın biz haqqını istəyirik, başa düşürsünüz? 272 mad nə idi, onu kəsdiniz mənlə, mənim başımı aldatdınız siz. O malik var, sosialdakı malik. Ona köhnəyə imtina verdirdilər mənə, sənə təzənən verəcəyik. Təzənən də almalıyam, niyə də almayayım ki, mənim uşağımın haqqıdır. 272 mad deputatlar var, onların heç kraskasının pulu eləmir, başının kraskasının pulu. O sizin bir günlük semitika pulumuzdur. Düşməlidir də, mənim ailəm almalıdır. Kim almalıdır ki? 450 manatı nədə, hələ mənim ailəm də 600 manat almalıdır sosiala. Bizə verilməlidir, kimə verilməlidir ki? Az təminətli ailələrdir də, ailəyik. Yoldaşımı da həbsə salmışsınız. Və yoldaşım dedi ki, mənim uşaqlarımın haqqını verməsələr, mən acıq aksesinə başlayacam. Mənim də burada etirazlarım gedəcək, mən sakit durası deyiləm. Yəni, mənə hədə qorxular gəlməyin. İlham Əliyev, mənə hədə qorxu gəlməsin, vilayət Eyvazov, hədə qorxu gəlməyin. Mənim uşaqlarımın problemini həll eləyin. Başa düşdünüz, hədə qorxu gəlməyin. Evin şey problemini həll eləyin. Mənim sosialımı verin. Axıra kimi tələb eləyəcəm bunu bilin. Və yoldaşım orada qış paltarında day millət. Mən yoldaşıma paltar alıb apara bilmirəm. Ay yarımda yoldaşımın yanına gedə bilmirəm. Yoldaşım orada paltarla təmin eləyin. Mənim pulum yoxdur ki, mən ona paltar alım aparım. Və ərzaqla da təmin eləməlisiniz, borcunuzdur. Çünki o şərrlənib, həbsə salınıb. Hökumət şərriyib, yenə də deyirəm. Sizin də borcunuzdur ki, onun orada təmin eləyəsiniz. Mənim pulum yoxdur. Yəni ki, mən uşaqlarımı çatdıra bilmirəm. Sosialımı İlham Əliyev sizdən tələb edirəm. Axıra kimdə tələb edəcəm? Uşağınla kapitin pulu verildi, onunla iş düzəlmir. Bax, uşaq həkimə getməlidir. Yazdırmışam bu günləri. Prosu götür qoy edirəm ki, mən onu aparsam necə olacaq bəs mənə? Uşağımın axırı necə olacaq? Ona görə də necə mən sosialım kəsilmişdir, motoskeleti qatmayın ortalığa. Gedim yoldan keçənə deyim ki, gəl sənin adı o motoskeleti keçirdim. Alan da yoxdur, elan da vermişəm. Alan yoxdur, valla alan yoxdur. Kimdə alan o motoskeleti? Kəsib onu uşaqlara yedizdirməliyəm, bəstirində. Bu qədər niyə qəddarsızı, uşaqlarla indi də şeyə girmişsiniz, valla prinsipə. Verin də mən sosialımı niyə kəsmişsiniz? Axıra kimi tələb eləyəcəm bunu İlham Əliyev, özə sizdən tələb eləyəcəm, sizin adınızı çəkəcəm həmişə. Çünki ölkənin başında sizsiz durar, hər şeydən də sizin xəbəriniz var.
Və o Gədəbəydə olan hadisələrə də bir kəlmə deyim. Orada polislərin yaşlı qadınlara göz yaşardıcı eləməkləri də heç yaxşı hal deyildi. Ayıb olsun sizin kimi polislərə. Sadəcə hər formanı geyinən polis olmur. Mən inanıram ki, o gözünə yaşardıcı eləyəndə o yaşlı ananı. O maskanın altında, kaskanın altında sən gülürdün. Başa düşdün, gülürdün. Mən əminəm ki, sən gülürdün buna. Ayıb olsun sizə. Haram olsun sizə. Bu dövlətin suyu, çörəyə haram olsun sizin kimi polislərə. Və axıra kimi tələb eləyəcəm bunu bilin. Mən qorxmuram sizdən. Gəlib qolumu qıçımı qırırsınız, gəlin qırın. Ya başımızı kəsirsiniz, neyinsiniz eləyin, daha da yaxşı ölərik. Ya bu nə yaşarışdır ki, mən görəm, hə? Yenə də sizə deyirəm, siz mən autizmli uşaq anası olaraq, yəni mən nələr çəkirəm, onu bir Allah bilir də. Yəni o autizmli uşaqların valideynləri bilir ki, onlar nələr çəkirlər. Yəni siz elə bilirsiniz ki, mən ölümdən qorxuram, hə? Ay bədbəxtlər, mən ölümdən qorxmuram. Daha da yaxşı, gəlin öldürün, canımız qurtarsın. Sizin əlinizlə ölərik, nə olar ki? Yəni ki, uşaqlarımın evin İlham Əliyev, mənə hədə qorxu gəlməyini, Aqilin ailəsinin problemlərini həll eləyin. Başa düşürsünüz? Problemlərimi həll eləyin. Kat! Mataskaya söhbəti var idi. Niyə verilmişdi mən onda, indi verilmir, hə? Belə indi ayrılmışsınız, qayda qanunla işləyirsiniz. Təzəni vermirsiniz, zəhəriniz olsun, burnunuzdan gəlsin. 272 manatımı qaytarın, verin. Bax, may ayın batdı, indi iyunda ayda batdı. Mənə söz verildi ki, sən sakit dur, nə bilim, aksiyaz edəmə, sənə kömək eləyəcək sosialla bağlı. Ay neçəsidir bu gün, ay millət? 26-sıdır, düzdür, 25-26-sıdır. Nə oldu, ay söz verənlər? Gəl ki, boş-boş orada məni şey eləməyin də. Necə deyim, hədə qorxu gəlməyin. Axıra kimi tələb eləyəcəm.